Qarabağ Azərbaycandır devizi altında internet müsabiqəsi. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin dəstəyi və Gəncə Qarnizonu İdeoloji və Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə 3w.vetenuğrunda.az saytında 15 dekabr 2020-ci il tarixindən 30 yanvar 2021-ci il tarixinə dək Qarabağ Azərbaycandır devizi altında 7 nominasiya üzrə hərbi vətənpərvərlik mövzusunda internet müsabiqəsi həyata keçirilmişdir. Müsabiqə internet istifadəçilərinin böyük marağına səbəb olmuşdur. İştirak etmək üçün 103 nəfər sifariş versə də, nominasiya üzrə 101 iştirakçı qeydiyyata alınmışdır. Müsabiqədə 10 gün ərzində 300 min nəfərdən çox baxış sayı qazanıb, 7 nominasiya üzrə həyata keçirilən müsabiqədə 44 nəfər qalib gəlmişdir. Müsabiqədə qalib gəlmiş iştirakçılar diplomla mükafatlandırılıb və tarixi muzeylərə ekskursiyaları təşkil edilib.